Martın 2-sindən etibarən sırasıyla Türkiyənin Ədliyyə Naziri Bəkir Bozdağ, İqtisadiyyat Naziri Nihat Zeybəkçi, keçmiş Enerji və Təbii Qaynaqlar Naziri Taner Yıldız, eləcə də Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun Almanya'dakı toplantıları ləğv olunmuşdu və bu iki ölkə arasında siyasi qalmaqal yaradaraq Türklər demişkən tansiyonu bir xeyli yüksəltmişdi. Ta o vaxta qədər ki, Hollandiya hökuməti Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nu Rotterdam'da planlaşdırılan referendum kampaniyası çərçivəsində keçiriləcək mitingə buraxmayana qədər. Rotterdam bələdiyyə başçısı Əhməd Əbu Talib jurnalistlərə açıqlamasında Çavuşoğlu'nun diplomatik toxunulmazlığı olduğunu və bunu hörmətlə qarşıladıqlarını, ancaq ictimai mövzularda qadağa üçün başqa səlahiyyətlərə sahib olduqlarını dilə gətirərək, Türkiyəli nazirin sözün birbaşa mənasında Hollandiyadan deportasiya edilməsi dünya gündəmini əməlli başlı silkələdi. Belə ki, martın 11-də Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun Hollandiyaya getməsinin qarşısı alındı. Hollandiya tərəfi Çavuşoğlu'nun çıxış icazəsini ləğv etdi. Hadisədən az sonra Prezident Rəcəb Tayyib Ərdoğan Hollandiyanın bu addımına sərt reaksiya göstərərək, nazirimiz Hollandiyaya getmək istəyərkən bu xəbər gəldi. Referendumdan sonra bu işlərlə məşğul olacaq. Görək sənin təyyarələrin Türkiyəyə necə gələcək? Mən diplomatiyadan danışıram, vətəndaşların səyahətini nəzərdə tutmuram. Bunlar bu qədər qorxaqdır, nasizmin qalıqlarıdır, faşistdirlər deməsi iki ölkə arasında münasibətləri bir qədər də gərginləşdirdi. Qeyd edək ki, Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu hadisə baş verməzdən öncə etdiyi açıqlamada, iki gün əvvəl Hamburqda vətəndaşlarımızla görüşdük. Şənbə günü də bütün maniyələrə, irqçi ifadələrə baxmayaraq, inşallah Rotterdama gedəcəyik. Oradakı türk qardaşlarımızla, türklərlə görüşəcəyik. Onlarla həsrəti aradan qaldıracaq. Bizə də kimsə maniyə törədə bilməz ifadələrini işlətmişdi. Gərginlik səngiməmiş Hollandiya və Türkiyə arasında daha bir diplomatik qalmaqal yaşandı. Niderlandın arzu olunmaz əcnəbi elan etdiyi Türkiyənin Ailə Məsələləri və Sosial Siyasət Naziri Fatma Betulkayanın Türkiyənin Rotterdamdakı konsulluğuna daxil olmasının qarşısı alındı. Fatma Betulkayanın avtomobili Türkiyənin Rotterdamdakı baş konsulluğuna yollanarkən Niderland polisi tərəfindən saxlanıldı. Baş verənlərdən sonra rəsmi Ankara hər iki nazirin analoji halla üzləşmələrini pisləyərək Niderland beynəlxalq qanunları, konvensiyaları və insan haqlarını pozmuş olub bəyanatını verdi və bu barədə Hollandiya hökumətinə nota göndərdi. Son olaylardan dolayı rəsmi Amsterdamın üzr istəyəcəyi düşünülsə də, bu baş vermədi və iki ölkənin münasibətləri bir qədər də soyuqlaşdı. Həm Rotterdamda, həm də Türkiyənin müxtəlif şəhərlərində hadisəni pisləyən aksiyalar keçirildi. Rotterdamdakı aksiyalarda hətta polis zorakılığı da müşahidə edildi. Polis aksiya iştirakçılarına qarşı rezin dəyənəklərdən və xüsusi hazırlanmış itlərdən istifadə etməklə mitinqi dağıtdı. Türkiyədə isə nümayəndələr tərəfindən Hollandiya konsulluğunun üzərindəki bayraq endirilərək yerinə Türkiyə bayrağı sancıldı. Qalmaqaldan sonra bir sıra ölkələr hadisəyə diplomatik münasibət açıqladılar. Azərbaycan Xarici İşlər Nazirliyi yaydığı bəyanatda Hollandiyanın Türkiyəyə qarşı münasibətini qərəzli və ziddiyyətli adlandırdı. Xarici İşlər Nazirliyi hesab edir ki, baş verənlər diplomatik və konsulluq münasibətləri haqqında Viyana Konvensiyası, insan hüquqları, sərbəst toplaşma və ifadə azadlığı kimi fundamental prinsiplərin kobud şəkildə pozulmasıdır. Həmçinin bəyanatda qeyd olunur ki, bütün bunlar hazırda Avropada yayılmaqda olan islamofobiya, ksenofobiya və ayrı-seçkilik kimi neqativ meyllərin aradan qaldırılması, multikulturalizm, dözümlülük, dialoq və anlaşmanın təşviq edilməsinə xüsusi ehtiyacın olduğunu bir daha göstərir.